Ermənistanın şimal-şərq bölgəsi hesab edilən Tovuzqala bölgəsində vəziyyət gərgin olaraq qalmaqdadır. Sərhədlərin delimitasiyası ilə bağlı yaranmış komissiyanın qərarına əsasən Azərbaycana məxsus 4 kəndin geri qaytarılmasına etiraz edən bir qrup ərazidə etiraz aksiyalarına başlayıb. Polis qüvvələrinin işə qarışmalarına baxmayaraq narazı kütlə hələ də Ermənistan-Gürcüstan dövlətləri arası magistral yolu bağlı saxlayır. Gecə saatlarında etirazçılar Ermənistan-Gürcüstan magistral yolunun üstündə tonqallar yandıraraq səhərə kimi aksiyalarını davam etdiriblər. Amma ermənilərin bu avanturist hərəkətləri deyəsən uzun çəkməyəcək. Belə ki, erməni mediası bu etiraz aksiyaları ilə bağlı Paşinyanın hökumət nümayəndələri və ölkənin güc strukturlarının rəhbərləri ilə birgə qapalı görüş keçirdiyini xəbər verib. İddiaya görə görüşdə qəti qərarlar qəbul olunub. Əgər aksiya davam edəcəksə, onda qısa müddətdə İrəvandan bölgəyə xüsusi təyinatlı qüvvələrin və daxili qoşunların hərbçilərinin göndərilməsi razılaşdırılıb. Aydın Arazdəyənli, Günay Bünyadzadə, Rəhlə Rafiqqızı, ASTV xəbər.